Hoş gördük haberinizi. Mən Gülşən sizi Tir ayının 22-sinə olan Güney və Quzey Azərbaycan ərazisinin hava məlumatı ilə tanış edəcəm. Tirin 22-sində əsasən buludlu hava şəraiti hökm sürəcəyi gözlənilir. Cənub küləyi əsəcək, indi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk olaraq başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada havanın hərarəti bir qədər yüksələcək, temperatur müsbət 29-11 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq, bu ərazidə temperatur gün ərzində müsbət 31-14 dərəcə olacaq. Təbriz bölgəsi. Tarixi paytaxtımızda havanın hərarəti müsbət 32-18 dərəcə olacaq. Ərdəbil ərazisi, burada temperatur yüksələcək, müsbət 26-12 dərəcə. Quzey Azərbaycan bölgələrinə nəzər yetirək. Naxçıvan ərazisində bu bölgədə müsbət 34-18 dərəcə hərarət olacağı gözlənilir. Dağlıq Qarabağ ərazisində hərarət müsbət 21-14 dərəcə olacaq. Mərkəzi rayonlarda müsbət 35-20 dərəcə, Güney ərazisində müsbət 30-20, Quzey ərazisində isə müsbət 27-15 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında əsasən bulutlu, günəşli hava şəraiti müşahidə olunacaq. Quzey küləyi əsəcək, atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək, rütubətlilik 63% olacaq, havanın hərarəti isə müsbət 30-20 dərəcə arasında dəyişəcək. Bizi izləməyə davam edin, sabaha qədər.